Deməli, oksidlərin təsnifatı, adlandırılması, alınması və xassələri 1 toplu 2025, 2 metodlu 2025. Keçən səfər bir qismini izləmişdim. Siz resim qrupdaydı deyəsən, hə? Bir qismini də bu gün izləyərik. Deməli, sualları vermişsiniz. 8-ə qədər sualınız varsa verə bilərsiniz yəni. Varsa 8-ə qədər başqa sualınız sizə verim, yoxsa 8-ə keçək. Yoxdur. Gecə 8-ci. Deməli, uşaqlar, 8-ci sualda bizə 2 dənə maddə verir. Biri mis 2 oksiddir, biri də misdir. Bunlar qarışdırılırlar. Deməli, əldə var mis 2 oksid, bir də mis. Bunlar ikisi birlikdə qarışır bir yerdə. Bunun deməli, artıqlanması ilə xlor turşu ilə qızdırıblar. Töküblər xlor turşusu olan qabın içərisində qızdırıblar. Elə ki, belə pişiyində bir kütlən var sənin, o belə bir kütlən. Kütlənin bir hissəsi mis oksiddir, bir hissəsi misdir. Atıblar H-klor olan bir məhlulun içərisində və qızdırıblar bunu. Aydındır. Bu H-klorun içərisinə düşdükdə bunlardan mis 2 oksid əsası oksiddir. Bilirsiniz ki, əsası oksid turşu ilə reaksiyaya girər. Nə verər? Duz və su. Alınacaq mis 2 klorid və su. Və şu olan mis 2 klorid suda həll olan duzdur. Suda həll olan nədir? Bu da H-klorun suda məhlulu idi. Yəni sən bu qaba bunu atdıqda mis 2 oksid H-klorla reaksiyaya girib mis 2 klorid verəcək və o da suda həll olacaq. Amma mis H-klorla girmir. Mis H-klorla nə eləmir? Reaksiyaya girmir. O zaman sən bu qabdan kütlə ki çıxardacaqsan, ha, kütlə. Qabdan çıxardacağın kütlə təkcə nə olacaq? Mis. Çünki mis 2 oksid reaksiyaya girdiyi üçün o həll oldu, getdi, mis çıxdı o qabdan. Kütlə. Həll olmayan kütlə mis olacaq. Sonra onu bir süzgəcdən keçirsən, biz nədən keçirsən? Filtrdən keçirsən. O filtrdə nə ilişib qalar? Elə bu qabı heç bunu çıxarmıram, içindən tökürəm bu filtrin üstünə. Nə ilişib qalacaq? Mis. Çünki mis 2 klorid suda həll olub deyə su ilə birlikdə duzlu su keçəcək aşağıya, filtrdən keçəcək. Aydındır? Yəni sən mis oksidlə misi qızdırıb, H-klor məhlulunu qızdırsan, mis oksid girdiyi üçün həll olub bitəcək. Mis həll olmadığı üçün filtrdən keçirəndə mis ilişib qalacaq orada. Elə bir qumdan suyu filtrdən keçirəndə qum qalmır filtrdə, su keçir. Bu da elə bir şey. Sonra 9-cu sual istədik. Hansı karbonatın parçalanmasından alınan hər iki oksid qələvinin suda məhlul reaksiyaya girir? Birincisi, qələvi dediyimiz şey suda həll olan əsasdır. Suda həll olan nədir? Əsas. Yəni bir sözdən əsasla reaksiyaya girməlidir. Hər ikisi əsasla nə etməlidir? Reaksiyaya girməlidir. Biz oksidlərin alınmasında duzların parçalanması deyə bir yer var. Duzların nəyi? Metal karbonatlar da parçalananda həmişə nə verirdi? Metalın oksidini və karbon qazını. Bu turşu oksididir. Bu nədir uşaqlar? Bu zaten qələvinin suda məhlula girəcək. Məsələn, natrium OH-dan bu reaksiyaya girəcək. Bu girəcək. Bizə lazımdır ki, bu metal oksid də girsin. Bu metal oksid əgər əsası oksid olsa girməz. Əsası olsa nə eləmə? Amma amfoter oksid olsa girər. O zaman burada görəsən amfoter oksid verən hansıdır? Bu da sink karbonat. Sink oksid verir, bu amfoter oksiddir və karbon qazı hər ikisi girir. Əgər istəsiniz hər ikisinin reaksiyasını sizin üçün yazar bilərəm. Bu bilirsiniz ki, birin 2-yə girəndə natrium 2CO3 və su verir. Təzədən sink oksidi natrium OH ilə qızdıranda bizə verir natrium 2, sink O2 və su. Yəni hər ikisi girir. Cavab olacaq Y bəndi. Sonra 16-nı istəmişsiniz. Əgər aydın olmasa mənə saxlayın, yaxşı? Oldu? Saxlayın, növbəti bir də deyim. Deyir, hansı uzun termiki parçalanmasının əsası və turşu oksidləri əmələ gəlir? Həm əsası oksid əmələ gəlsə, həm turşu oksidi. Heç bunu silmirəm burada. Cavabımız da B bəndidir. Cavabımız da nədir? Çünki kalsium karbonat yuxarıda olduğu kimi parçalanacaq kalsium oksidə və nəyə? Karbon qazına. Bu əsası oksiddir, bu isə turşu oksidir. O da mənə demişdi, həm əsası oksid versin, həm də nə? Turşu oksidir. Bu B bəndindən əlavə. Hansının parçalanmağı istəyirsinizsə onu da yazın. Hansını istəyirsiniz? İstədiniz var burada parçalanmaq? Çünki bunlara alim keçməmişik. Bir dənə bunu elə bilirik də oksidlər bəhsindən parçalanması. Digərini hansını istəyirsinizsə onu parçalayın. Bir də bunu vermişdim parçalanmasını, N2 oyuna su verirdi. Digər hansını istəyirsiniz parçalayın. İstəmirsiniz? Yox. Keçək növbəti sualımıza 22-ni istəmirsiniz. 22. Düşür orada normal. Sorular görsənir. Uşaqlar, bunların tam keçməmişik bu reaksiyaların çoxunu. Ona görə biraz bu suallarda problem yaşamağınız normaldır. Çünki bunların reaksiyaların çoxunu bilmirsiniz.
O da elə bunun cavabını birbaşa mən deyim sizə. Əsas oksid sizə burada mis-2 oksidi alınır, burada da mis-2 oksidi alınır. Bunlar isə əsas oksiddir, cavabda B bəllidir. Çox uzatmayacağım bunu, çünki bu reaksiyalardan biz tam keçməmişik sizinlə. Bu dəqiqə onları heç yazmağın da bir mənası yoxdur. Sadəcə bilin ki, cavab burada B bəllidir. Çünki mis-2 oksid, mis-2 oksid deyirəm, mis oksid alınır. Biz sabit valentikdə mis-2 oksid deyilmək, mis oksid alınır. Davam edək. Üz üstə, magnezyum oksid. Üz üstə. 22 sonra 26. Uşaqlar, deyir hansı halda maddələrin doğru adlandırılmışdır? Biz bilirik ki, dəyişkən valentli metalların 25, siz 26 istəyirsiniz. Yenə reaksiyada deyir hansı reaksiya oksid alınmaz. Oksidlərin alınmasında bunların bir çoxunu görürsünüz. Bunu görmüşsünüz, turşuların parçalanması bize H2O ile silisyum O2 verir. Bunu görmüşsünüz, alüminyum 2O3 verir. Bunu görmüşsünüz, kalsiyum oksidi ve karbon gazı verir. Bunu görmüşsünüz, mis-2 oksid ve su verir. Ama bunu görməmişsiniz. Ümumiyyətlə isə oksigen klorla reaksiyaya girmir. Belə bir şey görmüşdünüz siz alınmasında. Deməli yoxdur da o deyil. Cavab olacaq C bəndi. Sonra 36'ını istəmişsiniz. Uşaqlar, mən sizə oksidlərin kimyəvi formullarını və qrafik formullarını vermişdim. Məsələn, bir valentli elementin oksidinin formulu necə olurdu? Oksigen 2 valentli olduğu üçün L2O olurdu. 2 valentlidə necə olurdu? 2-də R olur. Əgər 2 valentli bir elementdirsə bu və onun oksidindən söhbət gedirsə, söhbət RO-dan gedir. Əgər onun nisbi atom kütləsi 40-dırsa, oksigenlə neçədir uşaqlar? 16. O zaman cəm neçə olacaq? 56. O zaman nisbi atom kütləsi neçə olacaq? 56. Oyunu keçirsən. Evdən get çıxdım ya bu gün. Biraz tez çıxardın da. Çox arxaya getmə, gəl burada otur. Elə buraya yaxşıdır, gəl. Buraya gəlsin qabağa. Gəl. Sonra davam edək. Bax gör, bura qədər sualın olsa verərsən. 36, 42'ye kadar başlıyor sualın olsa gəzəlik. Uşaqlar, burada nə görürsünüz? Mən X-in həm su ilə, həm turşu ilə və turşu oksidlə reaksiya girdiyini görürəm. Əgər turşu ilə və turşu oksidlə girirsə, bu əsası xassəli də ola bilər, amfoter xassəli də ola bilər. Amma su ilə girirsə və əsas verirsə, bu mütləq əsas oksiddir. Özdə hansı əsas oksiddir? Deməli, X əsas oksiddir. Özdə aktiv metalların oksididir. Məsələn, lityumun, natriumun, kalyumun, rubidiumun, sonra kalsiyumun, baryumun, stronsiyum, bunlardan biridir uşaqlar. Aydındır? Çünki yalnız aktiv metalların oksidləri su ilə girib əsas verirdi. Və burada da cavab böyük ehtimal C bəndi olacaq. Bəli, bu X kalsiyum oksid olub, su ilə girəndə kalsiyum OH2 verib bizə. Əsas oksid turşu ilə girəndə duz və su verir. Yəni, kalsiyum klor 2 və su verir. SO3'dən girəndə isə təkcə duz verir. Kalsiyum SO4. Aydındır? Kim soruşmuşdu? Başa düşdünüz? Dəqiq. Yalnız aktiv metalların oksidləri su ilə reaksiyaya girir. Orta aktiv və pasiv metalların oksidləri su ilə reaksiyaya girmir. Yəni amfoter oksidlər su ilə girməz. Sonra gəldik 50-yə. 50'ye kadar var sualınız verin. Yok söyle 50'nin bir tane verin. 46 var. 46 var. Deyir ki, X elementi həm duz əmələ gətirən, həm də duz əmələ gətirməyən oksid əməl yaradır. O zaman baxıram neon, ümumiyyətlə biz neonun heç bir birləşməsinə baxmırıq orta məktəbdə. Dəmirin 3 dənə oksidi var. Biri dəmir 2 oksiddir, əsas oksid. Biri dəmir 3 oksiddir, amfoter oksid. Bir də dəmir 3O4'dür, o da qarışıq oksid. Deməli, burada duz əmələ gətirməyən söhbəti yoxdur. Burada deməli azotdur. Bəli, azotun N2O-su və NO-su duz əmələ gətirməyəndir. Duz əmələ gətirənlərin əsanslardır. Sonra var NO2-si var, N2O3-ü var, bir də N2O5. Bunlar da duz əmələ gətirənlərdir. Düz demirəm? Hə? O zaman elə bu X-imiz olacaq azot. Yalnız duz əmələ gətirən yaratsın. Duz əmələ gətirməyən yaratmasın. O da dəmirdir, az əvvəl izah elədim. Dəmirdə ancaq nələr olur? Dəmir 2 oksid, dəmir 3 oksid və dəmir yanığı, yəni qarışıq. Bunlar hamısı duz əmələ gətirəndirlər. Əsası amfoter və qarışıq. Elədir? O zaman bu ikincisi dəmir olacaq.
Heç bir oksid əmələ gətirməyəndə ne oldu da? Bayaq az əvvəl dedim ki, bunun birləşmələrini biz orta məktəbdə bilmirdik. Belə bir şeye baxmır. Aydındır. Sonra 50'ye qədər var başqa sual? Yoxdur. Hansı oksid su ilə reaksiyaya daxil olmur? Biz bilirik ki, əsası oksidlərin aktivləri su ilə reaksiyaya daxil olur. Əsası oksidlərin nələri? Aktiv metalların oksidləri su ilə reaksiyaya daxil olur. Yəni bu daxil olacaq. Buna bir biliyoruz. Turşu oksidlərin hamısı girir. Kimdən başqa? Silisyum O2 bir də wolfram O3'dən başqa. Bunlar su ilə həll olunur və su ilə reaksiyaya girmir. Digər turşu oksidləri girir. Yəni SO2 girər su ilə, NO2 su ilə girər, P2O5 su ilə girər. Bəs bu mis-2 oksid əsası oksiddir, amma aktiv metal oksidi deyil. O zaman su ilə reaksiyaya girmir. Belə bir bilgi vardır bizim nəzəriyyəmizdə. Düzdür? Cavabımız olacaq D-bənd. Sonra baxaq necədir suala. 54'e qədər var sualınız. Bir hansı birləşmələrin termiki parçalanmasından turşu oksidləri alınır? Şimdi burada bir məsələ var. Biz hələ duzları falan öyrənməmişik deyə bunların parçalanması ilə bağlı sizin probleminiz ola bilər. Və odur ki, birbaşa cavabı alın. Sonra isə təbii ki, sizin üçün nə istəsiniz eləyərik də. Hansını istəsəniz parçalayaram. Deməli, burada cavab A bəndidir. Cavab A bəndidir. Çünki turşular parçalananda nə verir? Turşu oksidi və su. Və nə? Su. Yox ki, qızdıranda parçalanır. Amonyum karbonatsa parçalananda bizə verir amoyak, karbon qazı və su. Yəni oksid burada alındı. Digər hansı birini istəyirsə, onu da sizin parçalaya bilər. Hansı bəndi, hansı maddəni istəyirsə, onu parçalanmağını göstərir sizə. Əgər maraqlıdırsa. Cavab olan budur. Oksid alınır deyirsə, cavab A bəndidir. Birincisini bilirsiniz, ikincisini bilmirdiniz. Birincisini çünki dərsdə vermişəm turşuların parçalanmasını. Gələcəkdə bunların hamısı öyrənəcək turşular. Sonra neçəyə baxaq? 58. 58'e kadar var sualınız. Deyir ki 40 qram kivalentli metal oksigenlə qarşılıqlı təsirlə 56 qram oksid alınmışsa metalın nisbi atom kütləsini hesablayın. Birincisi mən metalın formu bilmirəm hansı metal. Buna bir R deyəcəm. Onu oksigenlə reaksiya salacağım. Reaksiya giribdir, qızdırmışam, giribdir. Bizə ekvivalentli metalın oksidi alınır. Ekvivalentli metalın oksidi necə idi? R-O. Hansı şəkildə idi? R-O. İndi bu reaksiyanı ilə əmsallaşdıran 2 oksigen var. Burada 2 yazıram. 2 dənə burada 2 yazıram. Bu bunu neçə qram götürmüşdü? Ekvivalentli metalı 40 qram. Bu neçə qram götürüb? 40-ı. Girib oksigenlə nə qədər oksid alınıb? 56 qram alınıbdır. O zaman nə qədər oksigenlə bu reaksiyaya girib? 16 qramdan girib. Normalda 2 R girir. 2 dənə R girir. Neçə qramdan girir? 32 qramdan girir. İşte bunu çarpaz vurub həll edirik. Burada 2 R bərabər olur 80'ə. R də bərabər olur 40'a. Kalsiyummuş uşaqlar. İndi təbii ki, kalsiyum olub olmadığını soruşmur. Nisbi atom kütləsini soruşur 40. Aydın duyursun. Tam başa düşdü. Siz gəlin bir dənə tabağa. Sonra devam ediyoruz neçə? Neçənci sual? 60. Bakalım 60. Deməli, 60-cı sualda yenə reaksiyadır. Yenə bəllidir, niyə yaza bilmədiniz? Alınan maddələrdən hansı hər ikisi natrium hidroksigen məhdulu ilə reaksiya edir? Birincisi, burada siz hansılarını yaza bilərdiniz? Bir bunu yaza bilərdiniz, bu var idi nəzəriyyədə. SO2 ilə nə alınır? Bunu yaza bilərdiniz, bu var idi nəzəriyyədə. Kalsiyum oksiddən karbon qazı alınır. Bunu yaza bilərdiniz, çünki buna bənzəyir, demək olar eynisidir. Sink oksidlə SO2 alınır. Bunu yaza bilərdiniz, bu çünki var idi nəzəriyyədə əsasların parçalanması. O zaman əsas oksidi və su alınır. İndi baxırda burada əsas oksidi alınır, ola bilər amfoter olmasın. Bir də amonyakın katalik oksidaşməsi bu reaksiya var idi nəzəriyyədə, bizə bunu verir. Əgər deyirsə, natrium hidroksidlə girir. Natrium hidroksid əsasdır, suda alınan əsas qələbi. Bundan kimlər girər? Bundan turşu xassəli maddələr girər, amfoter xassəli maddələr girər. Bir də, yəni budur da, bu ikisi girər də bundan. Turşu və amfoter xassəli maddələr. Cavab budur da, bu amfoter oksiddir, bu da turşu oksiddir. Cavab da D bəndidir. Bəs, məsələn, B niyə girməz? Çünki burada əsas oksid alınıb, əsasdan girməz. Su girmir natrium OH-dan. Su girmir, NO girmir, yəni duz əmələ gətirməyəndə girmir. Sonra burada su girmir, mis-2 oksid girmir. Devam edək. Neçə? 64. Yenə reaksiya istəyir. Duz əmələ gətirməyən oksid. Bunu əslində vermişdim nəzəriyyədə uşaq. İkinci səhifədə sağda aşağıda
Baxın, ikinci səhifədə sağda aşağıda vermişəm. Amonium nitratın parçalanması bizə N2O ilə su verir. Bu duz əmələ gətirməyən oksid deyil. Əgər Y bəndi sizə maraqlı olar, o da CO2 verir, su verir və gümüş verir. Böyle parçalanmadır. Hə, düzdür. Bizə verir nə? CO, bir də H2O. Bu bizə verir sink və CO. Gətirən deyəcək bu. Burada alınır CO, burada alınır magnezyum O və silisium. Budur. C bəndi. Elə bizim duz əmələ gətirməyən istəyir. Onda cavabı dərhal götürərdik D bəndi. Sonra şərtdə gördük ki, duz əmələ gətirməyən yox, duz əmələ gətirəni istəyir. Deməli, onda belə çıxır 4 dənə variantda duz əmələ gətirməyən alınmalıdır, birində duz əmələ gətirən. Aydındır. Sonra bu reaksiyanı görməmisiniz, bunu görməmisiniz, bunu vermişəm, bunu görməmisiniz, bir də bunu görmüsünüz. Bu ikisini nəzəriyyədə vermişdim. Neçə gəlir sonra? Deməli, uçucu olmayan oksiddir. Uçucu olmayan ya mayedir, ya bəkdir. Uçucu olmayan budur. Qızdırdıqda kalium karbonatdan karbon qazını çıxarır. O çıxarmaq sırasını bilirsiniz də. Silisium O2, P2O5, SO2, NO2 və CO2. Qızdırda əsas oksidlər reaksiya daxil olur. Deməli, bu ola bilməz. Bu ola bilməz. Bu uçucu olmayan deyir, bu qazdır. Bu da ola bilməz. Bu uçucu olmayandır, amma qızdırda kalium karbonatdan girmir. Cavab onda silisium dioksid. Həqiqətən silisium dioksid karbon qazını çıxarır. Silisium dioksid nə edir? Çünki o sıranı vermişdim ha sizə, hatırlayırsınız? Burada alınacaq bu və karbon qazı. Uçucu olmayandır çünki bərkdir və turşu oksidi olduğu üçün də əsas oksidlərlə reaksiya girib duz verir. Turşu oksidi axı. Düzdürmü? Əsas oksidlərlə girir, duz verir. Aydın. Sonra. Bunu biraz cavab variantlarına işləməliydik. Təxminən olası şey deyildi. Sonra. Neçə gəlir? 78. 68. Deməli, bizə burada 3 dənə oksid verib. Mən istəyirəm bunu bilməli, kimsə könüllü varsa kömək eləsin mənə. Uşaqlar, könüllü var mı? Bu xrom 2 oksid. Necə oksiddir bu? Çünki demişdik, metallar 1 və 2 valentli olarsa, əgər amfoter metal deyilsə, oksidi nədir? Burada da xrom neçə valentlidir? 2 valentlidir. Deməli, bu necə yaradır? Əsas oksid. Bu əsas oksiddir. Xrom 2 O3-də xrom neçə valentlidir? Metal 3 valentli və 4 valentli olduğunda oksidi amfoter oksid olur adətən. Və bu da 6 valentlidir. Bu da turşu oksididir. Burada görürəm ki, xassə əsasdan turşuya doğru dəyişir. Nədən nə olur? Bu yanlış deyib, bu doğru deyibdir. Bütün oksidlər eyni xassə olur. Biri əsas xassə göstərir, biri turşu, biri də ki, qarışıq amfoter. O da bu. Yalnız. Cavab əgər doğrular istəyirsə, yalnız ki, yanlışlar istəsə 1 və 3. Aydındır? Davam edək. Sonra imkan vermədim kömək eləyəsən, hə? Sonra neçə? Yenə eyni şeydir uşaqlar. Yalnız oksidlər alınır deyir. Burada D bəndidir cavabını bilmirsiniz. Siz hələ keçməmişik. Bunu keçəcəyik biz üzvü kimyada. Burada alınır CO2, H2O və mis1 oksidi alınır. Hamısı da oksiddir, gördünüz mü? Cavab D bəndidir. Burada alınır kalium klor və P2O5, bu kibritin alışma reaksiyasıdır. Burada alınır gümüş, NO2 və oksigen. Burada alınır azot və su. Burada alınır natrium karbonat, su və karbon qazı. Cavab yəni D bəndidir. Digərlərini heç yazmağa hələ ki ehtiyac yoxdur. Gələcəkdə olan hamısını öyrənəcəyik reaksiyalar. Bu reaksiyalar sırf reaksiya olan suallar yaza bilməməyiz. Bu dəqiqə normaldır. Sonra 72. Hansı reaksiya alınan oksid kalium OH məhdulu ilə reaksiyaya daxil olunur? Kalium OH reaksiyaya daxil olmamaq üçün iki şey ola bilər olması. Bir, ya gərək əsas oksid olsun, ya da duz əmələ gətirməyən oksid olsun. Çünki duz əmələ gətirməyənlər turşu ilə və əsasla reaksiya girib duz vermirlər. Aydındır? Bunlardan biri olmalıdır. Burada alınır kalium klor və P2O5. Bu turşu oksididir. Təbii ki, turşu oksidi qələvi ilə əsasla girəcək. Bu bilirsiniz ki, burada alınır kalsium metasilikat və karbon qazı. Karbon qazı turşu oksididir, girəcək. Burada alınır H2O və silisium O2. Bu turşu oksididir, girəcək. Burada alınır mis NO3 2 dənə. NO2 və su. NO2 turşu oksidi girəcək. Burada alınır sink NO3 2 və NO və su. NO duz əmələ gətirməyəndir. Duz əmələ gətirməyəndə turşu ilə nə əsasla girir, duz vermir. Bir iki istisna hal var, amma ümumiyyətlə belədir.
Aydındır. Deməli, mən zaten bəri başdan demişdim də 2 al olmalıdır ki, girməsin. Ya əsas oksid yaranmalıdır, ya da ki, duz əmələ gətirməyən oksid. Bu reaksiyaları bu dəqiqə yenə bəzilərini bilmirsiniz, normaldır. Sonra, davam edək. 74. Deməli, birincisi, burada bizə bir neçə reaksiya verir. Biz bu reaksiyalara baxaraq təxmin öyrədəcəyik, xassə baxımından. Bu X nədirsə, turşudan hidrogen çıxarır. Deməli, bu metaldır. Bu nədir? Bu bir metaldır. Özdə hidrogendən daha aktiv metaldır. Turşular bəhsini vermişdim də, orada sıra var idi. Hidrogendən əvvəl yerləşən metallar turşulardan hidrogeni, bu metaldır. Və fikir versən, bu metal turşu ilə də girib, əsasla da girib. O zaman bu metal amfoter metaldır. Bu metal necə metaldır? Amfoter, çünki həm turşu ilə girdi, həm də nə ilə girdi? Əsasla girdi. Fikir verdinmi? Deməli, bu metal o zaman iki xassəlidir. Həm turşu ilə girir, həm əsasla. Bir tərəfdən də bunun oksidi də turşu ilə girib, həm də əsasla girib. O zaman bu metal amfoter metaldır. İndi bu metal nə ola bilər? Özü ekvivalentlidir. Fikir ver, oksigenlə birləşməsinə bax. Məsələn, berilyum ola bilər, bu berilyum oksidi. Sink ola bilər, burğuşun ola bilər. Yəni, bunların hər birinin ekvivalentli oksidi var da. Ekvivalentli göstərdiyi oksidi. O zaman bu berilyum, sink və ya burğuşundan biridir. O zaman X amfoter metaldır deyir, düz deyir. X o əsası oksiddir, yalandır, amfoter oksiddir. X qeyri-metaldır, yalandır. X qələm metaldır, yalandır, bu da turşu. Bunlar hamısı yalandır, zaten bəllidir. Elə birinci kəlməmiz nə oldu ki? X-in amfoter metal oldu. Düzdür bala? Birinci kəlməmiz bu oldu da, düzdür uşaqlar. Əgünə. Bəylər, aydındır. Bu biraz nə istəyirdi bizdən? Analiz istəyirdi. Bilgini gələ biz burada analiz edə bilərdik. Sonra deməli, XO həm turşu, həm də qələblərinə girirsə, o zaman XO nədir? Az əvvəl dediyimiz ki, həm turşu ilə girir, həm qələbi ilə. O zaman bu necə oksiddir? Məsələn, sink oksidi ola bilər də, düzdürmü? Y isə yalnız turşu oksidlərindən girir. O da o zaman əsası oksid ola bilər də. Məsələn, kuprum O, kalsium O, bunlardan biri ola bilər. Hansı ifade doğru deyil, yanlış istəyir. X fosforla belə bir birləşmə əmələ gətirir. X burada neçə valentlidir? 2. Fosforda 5-ci qrupda yerləşir, metallarla birləşəndə -3 olur. O zaman olar, düzdür, bəli, bu düzdür. Doğrudur. Çünki sink 2 valentli, fosforda 5-ci qrupda yerləşir, 8 çıxıb 5 neçə valentli olur? 3 valentli, 3-2 də. Belə olur da, məsələn. Olar. X natrium OH reaksiya daxil olur. X amfoter metaldır da, sink məsələn, və yaxud da beril. Olur da, düzdür. Y əsası oksiddir. Əsası oksiddir də, düz deyir. X metaldır, düz deyir. X ilə Y belə bir birləşmə əmələ gətirir. Metalla metal bir-birlə birləşmə əmələ gətirir. Onların yalnız ərintisi olur, yəni qarışıq, homogen qarışıq. Belə bir şey olur. Aydındır? Bu yanlışdır. Bunlar bir-birinə iyon rabitə yaratsın, belə şey yoxdur. İyon rabitəni yaradır, elektromənfiləri kəskin fərqlənənlər. Adətən də metalla qeyri-metal. Adətən də metalla nə? Qeyri-metal. Niyə adətən deyirəm? Orta məktəbdə baxmır, düzdür? Məktəbdə biraz yuxarı qalxanda bəzi qeyri-metallar, yəni elektromənfiliyi kəskin fərqlənən qeyri-metallar arasında iyon rabitə yaradır. Orta məktəbdə baxmır. Orta məktəbdə ancaq metalla nəyə baxılır? Metalla qeyri-metal arasında yaranan rabitə iyon rabitə. Metalla qeyri-metal. Bir də amonium klorid falan istisnadır. Sonra bu elementin sıra nömrəsini biz bilirik. Birincisi məməzlər. Biz sıra nömrəsindən bu elementləri tapa bilərik. X əgər 11-dirsə, 1s2, 2s2, 2p6, 3s1 ilə bitir. Nə ilə bitir? 3s1 ilə. Bu neçənci qrupda o zaman? 1A. Y-imiz 17-dir. 1s2, 2s2, 2p6, 3s2, 3p5. 3s2, 3p5 ilə bitir. Bu 7A-da yerləşir. Neçədə? 7A-da yerləşir. Z-dəki 15-dir. O da 1s2, 2s2, 2p6, 3s2, 3p3, o da 5-ci qrupda yerləşir. İndi deyək, sən bilmirsən bu elementlər hansıdır. Təbii ki, bilinir, bu natriumdur, bu xlordur, bu da fosfordur. Bunlar bilinir. İndi bu da qədər bilmirsən də, elementlər kimyasını keçməmişsən, bilmirsən. Amma sən bilirsən ki, 1A, 2A, 3A bunlar metal edir. Hidrogen və bordan başqa. O zaman deyək, bu da dəqiq metal deyərəm. Buna nə deyərəm? Metal. O zaman bu ikisi nə olur, əzlər? 4A'dan 7A'ya qədər qeyri-metalı. Elə deyildi. Təbii ki, bir-iki də istisna vardı onların içərisində metal, amma bunlar dəqiq deyildi. Yəni, 3-cü dövrdə olanlar 100% qeyri-metal idi.
Bunlar qeyri-metaldır. Amma bu kişinin oğlu deyir ki, X, Y, Z'in metallarının, bunlar hamısı bəyan metaldır. Elementlərinin deməlidir. Nə deməlidir? Elementlərin oksidləri üçün hansı ifadə doğrudur? Yaxşı. Birinci qrupun oksidi necə olur? X2 olur. Elə özdə nə olacaq? Əsasi oksid. Nə olacaq? Əsas. Beşinci qrup, yəni qeyri-metalın oksidi nə olar? Y2O5. 7. O Y2O7 nə olacaq? Turşu oksidi. Beşinci qrupda da nə olacaq? O da Z2O5, o da turşu oksidi. Nə olacaq? Qeyri-metal oksidlər turşu oksid deyildi. Bu zamanda gətirməyənlər istisna. Deyir, X-in oksidi adi şərətdə süllə reaksiyaya girir. Bəli, X aktiv metaldır və onun oksidi adi şərətdə süllə reaksiyaya girər. Birinci fikir doğru fikirdir. İkinci fikirdə nə deyir? Y-in oksidi amfoterdir. Yalan deyir. Y-in oksidi nədir? Turşu oksidi. Üçüncü fikri sən oxu, Yusuf. Z-in oksidi əsaslarla reaksiyaya girir. Bəli, Z-in oksidi turşu oksididir və əsaslarla reaksiyaya girər. Sən oxuyana qədər özüm oxudum. Doğruları mı istəyir, yanlışları mı? O zaman 1 və 3. Davam eləyək. Sonra sən istəyir. Sən istəmişsiniz? 82. Çox görsənirdi, yox. Aha. Mən məzləm. Bu sual rahat sualdır. Hətta deyərdim şifahidir. Deyəsin ki, ay müəllim, niyə? Niyəsi budur ki, bunların hər birinin neçə oksigeni var, bala? 2 oksigenlə kütləsi 32-dir. Bunları çıxsaq, burada ən böyük kütlə kimindir? Z-dir. Z Y-dən neçə vaid böyük olmalıdır? Burada 14 vaid böyük olan kimdir? 14 vaid. Bu silisyumdan nədir? 14 vaid böyük. Azotdur, hə? 14 vaid böyük. Bu deyil. O zaman bu böyük olan silisyumdur. Hə? Bundan 14 vaid kiçik olan da azotdur da. Azotdan da 2 vaid kiçik olan 12-dir, o da karbondur da. Elə deyil ki, istəyirsən könlün istəyir yazım yəni bunları. Yazıb x üstə yəni 32 bərabərdir a minus 2-yə. İstəyirsən yazım. İstəyirsən. Yoxsa elə belə rahatdır. Uzun yolla da yaza bilərəm. Hamımız başa düşdüksə yazmayayım. Yazın. Yəni o ikini attım qırağa hamısında var idi o. Onlar qoy qırağa, digərlərini müqayisə elədim bir-birinə. O da zaten burada elementlərimizə nəyi vermişdi? Başqa 14 fərqi olan var orada. Yoxdur. 2 fərqi olan var, amma 14 fərqi olan yoxdur. Sonra neçə gəlir? Sayısan neçə? 6. Merhaba. Bu biraz elementlər kimyasından bilgi lazımdır bizə bunu həll eləmək üçün. Deyərsiniz ki, müəllim, niyə? Çünki burada bizə biraz xassələrdən danışır. Xassələrdə biz elementlər kimyasını daha geniş öyrənəcəyik. Oksidlər bəhsində elə çox xassə öyrənməmişik, ümumi xassələr öyrənmişik. Ağ rəngli, toz şəkilli, higroskopik maddə P2O5-dir. Bəli? Bunun üçün fosfor bəhsini öyrənəndə, fosforun oksidləri falan orada öyrənəcəksiniz. Qonur rəngli zəhərli qaz, bunu bilirsiniz, bu NO2-dir. NO2-dir. Bir də suda yaxşı həll olan bərk maddə. Suda yaxşı həll olan bərk maddə bu aktiv metalların oksidi olmalıdır. Ya lityum oksid, ya natrium oksid, yəni ya kalium oksid. Bunlardan biridir də bu. Aydındır. Məsələn, natrium 2O deyə bilərsən də buna. Məsələn, kalium 2O da olar, lityum 2O da, onlardan biri ola bilər. İndi keçək bəndlərə bizə deyir hansı ifadələr doğrudur. Deyir ki, Y2 şüşə istehsalında istifadə olunur. Oğlum, NO2 şüşə istehsalında istifadə olunmaz. Şüşə istehsalında xammat silisyum O2-dir. Yəni kvars qrupu. Bu deyil. Onu da öyrənəcək gələcəkdə. Z2O-nun su ilə qarşı təsirindən ZOH tipli qələbə alınır. Bəli, düz deyir. Natrium 2O su ilə girəndə natrium OH verir. Bu düzdür. X2O5 suda həll olmur. Niyə? Axı bu turşu oksidlərindən silisyum O2 bir də wolfram O3 həll olunurdu da. Elədir. O zaman bu yalan deyir də. Y2 gübrə istehsalında tətbiq olunur. NO2 gübrə istehsalında tətbiq olunur. Bəli, bunu bu dəqiqə keçməmişik. Gübrələr mövzusunu keçəndə biləcəksiniz. Düz deyir. X2O5 qazlarının qurulmasında istifadə olunur. Bəli, P2O5 qazlarının qurulmasında istifadə olunur. Çünki suuducudur, higroskopik, yəni suuducu deməkdir. Z2O ilə tənəffüs etdiyi insana yüngül sərxoşluq yaranır. Xeyr, natrium 2O ilə yox.
N2O ilə o şənləndirici qazdır, onunla tənəffüs eləsən belə yüngül sərxoş hissi yaranır. Yəni natrium 2O ilə yox. Əgər doğrulamaq istəyirsə cavab olacaq 2, 4, 5. Yanlış istəsəydik 1, 3, 6. Bu sual mı deyirdi? 92 deyil. Baxaq 92. Aydındır. İndi neçəyə baxmalıyıq? 88. Tam başa düşdünüz bunu? Sual. Yox. Deməli bu 88-də, 88-də. Birincisi burada biraz böyük verirlər bunu. Bunu biraz böyük verdikləri üçün də siz bundan elə bilən biraz oxumağa ərinirsiniz. Ya deyirsiniz ki, kim deyə bunu oxuyun? Aparaq müəllim yazar da. Hə, belə mi deyirsiniz? Oxu mənim tutmaz. Möhkəm oxu. Kimya mühendisi çağrı seslenmesi istifadə olunan natrium hidroksini alması prosesini anlatır. Deməli, kimya mühəndisi kağız istehsalında istifadə olunan natrium hidroksid almaq istəyir. Deməli, bu natrium hidroksid almaq istəyir, natrium OH. Sonra nə edir? Onun natrium hidroksidi almaq üçün su ilə 31 qram natrium oksidini reaksiyasına aparılır. Deməli, onda belə çıxır ki, natrium oksidi su ilə salacaq. Sən də bilirsən ki, əsas oksidlərin aktivləri su ilə girəndə əsas verir. Yəni natrium OH verəcək. İndi bunu da əmsallaşdıranda 2, 2, 2, o zaman buna bir 2 yazsaq işimiz düzəldir. Hə, sonra? Götürülmüş natrium oksidinin tamamilə sərf olduğunu nəzərə alarsak, alınan natrium hidroksidi mol sayını hesablayın. Yaxşı. Deyir, neçə mol alınır? X mol. Neçə qramla? 31 qramla. İndi bu neçə qram giribdir? Normalda natrium 2 onun bir də ml hesablayaq. 2 natriumu var, natrium 23'dür. 46, o da 16 neçə edir? 62 Deməli, mən normalda 62 qramdan neçə mol alıram? 2 mol alıram. İndi 2 dəfə az, 2 dəfə az. X oldu 1 mol. Bu qədər sadə. Bitti. Bu boyda mətn bunun üçünmüş. Aydındır. Buradakı bizim qazancımız nə oldu? Bir bilgi sahibi oldunuz da. Kağız istehsalında natrium OH-dan istifadə edəcək. Yəni, bilgi deyil. Sonra 90. 90. Deməli, əldə var magnezium və magnezium oksid. Bayaq var deyə 8-ci sual, mis və mis oksid. Hatırlayırsınız? Orada biri aşklorda həll olurdu, biri həll olmurdu. Deməli, götürüblər magnezium və magnezium oksiddən ibarət bir qarışıqdır. Magnezium var içində, bir də nə var? Magnezium oksid. Özdə bu 20 qramdır. Atıblar bunu H-klorun içinə. Nəyin içinə atıblar? H-klorun içinə atıblar. Digərindən fərqli olaraq burada ikisi də nə ilə reaksiya girir? H-klorla reaksiya girir. İkisi də girir. Çünki magnezium oksid ona görə girir ki, o əsası oksiddir. Duz və su verəcək. Nə verəcək? Duz və su verəcək. Magnezium da ona görə girir ki, hidrogendən əvvəl yerləşən metaldır. Hidrogeni sıxışdırıb çıxarır. Burada alınır H2 qazı. İndi burada bir məsələ var. Bunların mən ikisində saldım, amma bu deyil nə qədər qaz çıxıbdır? Nə qədər? 4,8 litr qaz çıxıb. O zaman burada çıxan qaz hansıdır? Su qaz deyil də, burada çıxan qaz hansıdır? Hidrogen qazı. O zaman hidrogen qazı üstə yazılır 4,48 litr. Normalda nə qədər alınır? 22,4 litr. Neçə qram magnezium girəndə? 1 mol magnezium. O neçə qram edir? 24 qram. Deməli, magnezium 24 qramı girəndə nə qədər alınır? 2 tam nə qədər? 22,4. 5 dəfə az, 5 dəfə az. O zaman bu nə qədər olacaq? 4,8. O zaman bu 4,8 qram magnezium imiş, 15,2 qram da magnezium oksid imiş. 4,8 20 neçə faizidir? 24 faizi. Bu da 76 faizi. Kim payını istəmişdi məndən? Magnezium. Nasıl tutardı? Bir də deyil mi? Yəni sən götür bu qarışığı atsan H-klora 2 də reaksiya girəcək. Amma bayaq atanda mis girmirdi, mis oksid, 2 oksid girirdi. Düzdürmü? Davam edək. Başa düşdünüz yoxsa bir də izah edeyim bunu? Tənasüb bildin necə əldə edəlim sizə? 5 dəfə az, 5 dəfə az tapdım ki, bu da mən 4,8 lazımdır da bunu vermək üçün. Adi saqqız almaq üçün bir şeydir də. Bir saqqız 50 qəpik, 10 saqqız 5 manatdır, adi tənasüb. Sonra davam eləyək. 92. Uyğunluğu müəyyən elə. Deyir ki, həm natrium OH, həm də H-klor ilə reaksiya daxil olur. Bu amfoter xastalığı olmalıdır. Bu əsas oksiddir. Bu amfoter oksiddir. Bu da turş oksiddir. O zaman həm bununla, həm onunla girirsə bu amfoter lazımdır. A getdi bu 2-nin yanına. Qazların qurulmasında istifadə olunur P2O5. Çünki bayaq da sualda gördünüz higroskopik, yəni su uducu. Bu suyu öz daxilinə çəkir, su ilə dərhal reaksiya girir, suyu birləşdirir özünə.
Aydındır. Odur ki, digər qazları sudan təmizləmək üçün su buxarından bunu gətirirsən, suyu çəkir özü. Deməli, belə. B getdi bura. Əsası oksiddir. C getdi bura. Su ilə reaksiya daxil olur. Həm P2O5 su ilə girir, həm də elə həm yox, bir dənə bu girir də. Çünki mis aktiv metalların oksidi deyil, girməyəcək. O zaman D gəldi bura. Laboratoriyada aldehid almaq üçün istifadə olunur. Aldehid almaq üçün uşaqlar, aldehidlərin alınması biraz, biz hələ bu mövzunu keçməmişik. Onun üçün bu haqda biraz məlumat verməyim biraz yersizdir sizə. Amma aldehid almaq üçün istifadə olunur. Belə deyim mən sizə. Burada aldehid almaq üçün istifadə edəcəyik mis 2 oksiddən. Belə olmalıdır. Reaksiyasını istəyirsiniz yazım, amma bu dəqiqə bunu yazmağın bir mənası olmayacaq mənə. Cavab olacaq belə. A, B, D, C. Nə çıxdı? Cavabda C-yə 2A, 3-ə təkcə D yaz. B-ni yazmayır. Yazma. Amma istifadə olunur axı. Bəli? Yazmıyorlar orada. Düz verməyirlər. P2O5 qazların qurudulmasında istifadə olunur. Bundan əvvəlki testdə də gördüyünüzdə elə bir informasiya, higroskopikdir. Yəni su uduzulu qazların qurudulmasında istifadə olunur. Belə. Sonra bu aldehid almaq üçün də spirtlə salırlar. Spirat deməli birli spirtləri salırlar mis 2 oksidlə alırlar aldehid. Səssiz olan reaksiyası da yaza bilərəm sizin üçün, amma bu dəqiqə önəmli deyil nə bizim üçün. Sonra neçə? 94. Hə, bu da biraz gələcək dərsin mövzusundandır. Bu dəqiqə bilməməyiz normaldır. Elementlər kimyasında bunları xüsusi olaraq öyrənəcəyik. Birincisi, bunların hər birini oksigenlə salmağa çalışacaq. Kalium oksigenlə girəndə superoksid verir. Nə verir? Superoksid. Kalsium oksigenlə girəndə oksid verir. Nə verir? Oksid. Xlor ümumiyyətlə oksigenlə reaksiyaya girmir. Litium oksigenlə girəndə oksid verir. Natrium oksigenlə girəndə peroksid verir. Nə verir? Peroksid. Deməli bizə superoksid verən hansı idi? Bu A getdi bura. Oksid verənlər hansılar idi? B ilə D. Peroksid verən hansı idi? Y. Belə bir cavab olmalıdır. 1Y, 2BD, 3A. Bunun cavabını düzgün verdilər. Belə. Başqa sualınız var mı bölmədən? Yoxdur. O zaman keçək. Başqa şeylərə baxaq.